çəkirsən abi? Çəkirəm, çəkirəm. Yeriniz bağlılar dostlar, Samuka gedirik, önümüzde Samuka. İnşallah 2 gün qalacaq orada. Məlumat verəcək, nəsə olsa. Gördüğünüz gibi 2 günün tədarükünü gördük. Zontik, palatka, her şeyimiz, krestolar, stol, stolumuz. Yeriniz məlum. Kardeş sana da kısmet eləsin, balıqçılar. Amin, amin, amin. Sağ ol. İnşallah çəkilişə yapılacaq. Tahir müəllim gəlir. Əziz dostlar, görün nə tutmuşuq. Bu hələ bizim balaca balıqlarımızdır. Salam əziz dostlar. Bugün çoğumuzda xırda balıqları haqqında yığmışıq. Spinlikdən paprovokla tutmuşuq bunları. Bu böyük balıqlarımız orada kəndirdadır inşallah. Onları da göstərəcək sizə. Qırmızı samuqdayıq əziz dostlar, Küp çayında. Ya Allah bərəkət versin. Allah bərəkət versin. Onlar da nümayiş elətdirirsənmi Tahir müəllim? Böyük balıqları. Birazdan nümayiş elətdirirəm, sağ olun. Sağ olun əziz dostlar, hələlik görüşənə qədər. Salam dostlar. Bayaqki çəkilişlərim davam edir. Dedim gözəlləri göstərəcəm, gəlin bakalım. Bəh. Gelin bakın. Bəh. Güzellerimiz, Ay maşallah, ay maşallah, ay maşallah. İli doyanda da göstereceğim inşallah. Ha, bunu tek bağlamışız. Qızı baladır, qızı bala. Bax, 4 kiloluq. Necədir? Bax qara müəllim, bax gör balığı necə tuturlar. Gördün mü qara? Sağ olun, gələn çəkilişlərə qədər. Əziz dostlar, videomuzun dalıdır. Yığışdırırıq yavaş-yavaş hörmətlərimizi. Bugünkü ovumuz bu qədər. Təbiətin gözəlliyinə baxın. Yerinizi məlum. Allah hamıya qismət eləsin. Sağ olun, gələn görüşlərə qədər.